Hələ ki, öz işindən başqa hər şeylə məşğul olanlar siyasətinə Fransa prezidenti Emmanuel Macron başçılıq edir. Bu arada martın 25-də Figaro qəzetində Dağlıq Qarabağın yox olması reallaşdırıla bilməyən fransız vədinin xronikası adlı məqalə dərc olunur. Yazıda 44 günlük müharibədən öncə Azərbaycanı təhqirlər etmək üçün bəzi tarixi faktlara toxunulur. Makronun Qarabağ'a dəstək naminə hamidan çox can fəşanlıq etdiyi vurğulanır. Eləcə də 24 saata yaxın davam edən antiterror əməliyyatlarından sonra Qarabağın etnik sakinlərinin dırnaq arası ağır məhrumiyyətlərə düçar olduğu iddia edilir və s. Lakin məqalədə 2 məqam xüsusi ilə diqqət çəkir. 1-ci məqam Fransa Qarabağ'a dəstək adı altında humanitar konfrans layihəsi həyata keçirməyə çalışır. Lakin konfrans keçirilməsi nəzərə tutulandan bir neçə gün əvvəl ləğv edilir. Diplomatik mənbələr buna səbəb kimi bütün maraqlı tərəflər arasında minimal konsensusun əldə edilmədiyini, layihənin daha çox Vaşinqtonun etirazı səbəbindən ləğv olunduğunu deyirlər. Sonrakı 6 ay ərzində isə rəsmi Parisdən yeni təşəbbüs gəlmir. Burunla belə Macron bir neçə müstəvidə Azərbaycan əleyhinə qərarlar qəbul etdirərək, hətta Qarabağın müstəqilliyinin tanınması kimi sarsaq ideyanı parlamentin tribunasında daşıyır. Eləcə də ikinci məqam. 2023-cü il oktyabr ayında Roma papasını ziyarət edərkən Emmanuel Macron özü ilə Ermənipərəst yazıcı Silva Tersonu da aparır. Yazıcı baş katolik və Vatikanın Xarici İşlər Nazirinin Erməni məsələsindən birgənəliyindən xeyirə səldiyini deyir. Burdan çıxan nəticə. 1. Fransa Qarabağ Ermənələrinin taleyi ilə bağlı humanitar konfransın iflasa uğramasının günahını Birləşmiş Ştatların üzərinə atır və öz uğursuzluğunu pərdələməyə çalışır. Elə deyək ki, ki Silva En Tesorun dili ilə Vatikan-Azərbaycan əlaqələri barədə şübhə toxumu səpir və üstəlik bu yolla Vatikanı təzyiq etməyə çalışır.